Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksim Mahmudov həmişəki kimi bir vacib məsələlərdən birinə toxunmaq istəyirəm. Bir iki gün olar YouTube portal saytində Milli Məclisin bir cavan qız mı deyim, qız yaraşmır, gəlin mi deyim, gəlinliyidir, onun elə fahişə yaraşır. Milli Məclisin 32 mi, 33 yaşlı mı bir fahişəsi Könül Nurullayeva ermənilərin tərəfinə müsabiqələr verib xeyirlərinə. Hamı bilir ki, onu ora kim gətirib. Kimin o fahişəsidir, onun adamışqası, onun aşnası kimdir? Rövnət Abdullayev. Bunlar bir yana. Milli Məclisin vice spikeri Adil Əliyev. Siz ara baxırsınız. Siz niyə bilirsiniz ki, bu söhbətlər gedir, mətbuatda da gedir, hər yanda da, internetdə də. Siz niyə görə həmin fahişələrin haqqında Milli Məclisdə müzakirə eləmirsiniz və helələrinin bugünkü gün Qarabağ döyüşlərində bizim gör neçə min şəhid qardaşlarımız dünyasını dəyişib, neçə min yaralılarımız var, hələm yaralara sağalmayıb və nə qədər neçə min bugünkü gün bu soyuq havada, o soyuq səngəllərdə bizim Qarabağ torpağını orada qoruyan əskər qardaşlarımız var. Könül Nurullayeva kimi fahişələr ağzına gələni danışırlar. Siz hara baxırsınız? Əlbəttə ki, Moskvadakı axsaqqal deyim, ona axsaqqal yaraşmır. Pişik saqqal deyim, bir şey ki, Moskvadakı səfir Polad Bilbioğlu deyəndə ki, Xankəndini Qarabağda milli mədəni erməni muxtariyyatı eləmək lazımdır. Əgər o boyda pişik saqqal o sözü deyəndən sonra Könül Nurullayeva kimi fahişələr nə deməlidir? Bunlar bir yana. Adalet, məndə bir əlimdə 3 şəkil var. Bunu deməmişdən qabaq, mən sizi şəxsən tanıyıram. Siz də məni şəxsən tanıyırsınız. Mən sizi xeyirlərdə, üzüllərdə çox olmuşam. Bir-birimizi çox gözəl tanıyırıq. Salam Məlikimiz də var. Amma iş onda deyil ki, Salam Məlik var deyə, xeyirdə, şəhərdə olmuşam deyə. Mən düzə-düz, əyri-əyri deyirəm. Mənim əlimə 3 şəkil düşüb. Mən o şəkilə baxandan sonra mən başa düşmədim. Siz Milli Məclisin vice spikerisiz, avtoritetsiz, yoxsa razboyniksiz. Mən o şəkilləri göstərəcəm. Adil Əliyev, Sədət Pekar. Sədət Pekar, bəli, yeraltı dünyada, Türkiyədə, qardaş türkləmizdə çox tanınmış. Belə götürək, böyük qardaşlardan biridir, fəxrimizdir, sizin şəkiliniz, Milli Məclisin vice spikeri, Azərbaycan Daxili İşlər Nazirinin böyük vəzifəli polkovniki, bu bir. İkinci şəkiliniz, Sədət Pekar, oturmuşsuz kafedə, ikinci şəkil. Allah qəni-qəni rəhmət eləsin. Bütün böyük qardaşları Allah rəhmət eləsin, haqq dünyasındadır. Çeriz, kimin vasitəsilə gedmişdiniz? Siz, yenə deyirəm, bilinmir, Milli Məclisin vice spikerisiz, bilinmir siz avtoritetsiz, bilinmir siz razboyniksiz. Yo, avtoritet ola bilmərsiniz, qətiyyən. Yo, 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 avtoritetlərin yanında belə şəkilləri çəkdirmək üçün atlisi pirnisi ola bilərsiniz, o söz sizdir, sizə yaraşmaz. İkinci söz, razboynik. Cavanlıqda razboynik olmuşsunuz, bunu hamı bilir, mən şəxsən tanıyıram. Milli Məclisdə kültürlü bir razboynik eritdi, vice spiker. Cavanlıqda xalqı talıyırdınız, polisdə işləyəndə razboynikli. Nə olsun, razboynik sözü pis deyil, yəni o cibə girənlərdən deyil. Razboynik piratlar da vardı, onlar da razboynikli dənizlərdə. Milli Məclisdə dövlətin büdcəsini talayanlar, havayı dövlətinə sağına bahalı maşınlarda, havayı axranalar, havayı maaşlar. Bu da razboynikliyidir. Yo, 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 avtoritetsizliyidir. Qətiyyən, qətiyyən. Mən onu səhv elədim. Adləliyəm. Könül Nurullayeva kimi fahişələrin ağzını yumub, Milli Məclisdə onun mandatını almalısınız. Əgər bugünkü gün siz, bəli, yaxşı idmançısınız, bəli idmançılara həmişə yardım olmuşsunuz. İdmançılara yardım olmaq bugünkü gün lazım deyil. Bugünkü gün
Qarabağ uğrunda hələ şəhidlərimizin 40-ı çıxmayıb. Bugünkü gün Qarabağ uğrunda ikinci döyüşlərində yaralıların yaraları hələ sağalmayıb. Bugünkü gün orada soyuq səngərdə oğlanlar var ki, orada qalıb ailələri bu gün başsızdır. Könül kimi fahişələr, əgər orada elə danışır. Siz susursunuzsa, onda mənim bir sualım var. Siz kimsiz? Vice speaker? Avtoritet? Yoxsa razboynik? Sağ olun, əzizləyicilər.